Mən Azərbaycan Respublikasının Astara rayonunun Əsqanəkərəm kənd sakini, hal-hazırda Nizami rayonu Əli Vəliyev küçəsində, Ruslan 93-ün yanında yaşayıram. Mənzil 07, ev 151-dir. Adım Şabanov. Salam Azərbaycan xalqı, hamınızı salamlayıram. Heç kəs yenə belə ağır vəziyyətə düşməsin. Deməli, hörmətli xalq, mən sizə müraciət edirəm. Çünki yetərincə prezident aparatından tutmuş bütöv aidiyyatı qurumlara müraciət elədim. Problem nədir? Problem Azərbaycanda eşitmə qüsurlu uşaqların haqqı tapdalanır. Bunun da səbəbkarı bizim təhsil nazirimizdir. Bizim hörmətli təhsil nazirimiz Ceyhun Bayramov. Düzdür, ondan qabaq da bu olub. Amma yenə də necə deyərlər, insan insanı başa düşər, qəlbdən qəlbə yol olar, amma bunun qəlbi yəqin ki, yoxdur. Demək ki, artıq bu 4 ildə neçə dəfə müraciət eləmişəm, onun özü ilə də 2 dəfə görüşmüşəm şəxsən. Bu səfər tam yəni açıq aydın, yəni pik həddə çatdırıb ki, özümə qəsd etmək fikrinə düşdüm, amma yenə də Allah saxladı və bu səbəbdən mən təzədən bu məktubları, yəni prezident aparatında da adamı var, məktublar göndərirəm, məktublar gedib çatmır prezidentə, hətta Leyla xanımın da bu uşaqlardan xəbəri var, bu qurama deyil, videoda var, göstərə bilərəm videoda da sizə. Bunu prezident aparatında da dəfələrlə göstərmişəm. Ombudsmana hələ bu ayın ki, 3 dənə məktub var. Yəni, məktubları da çəkdi xanım, yəni jurnalist qeyd elədi. Tələbim budur ki, eşitmə qüsurlu uşaqlara təhsil verin. Azərbaycanda biz Astaradan gəlib Azərbaycanda, Bakı şəhərində qaçqın vəziyyətinə düşmüşük. Nədir, nə deyil təhsil üçün. Təhsil fərzdir, dini dildə deyəksək. Təhsil vacibdir, amma necə eləyək? Uşaqları deyir, qoy bura, biz uşaqlara baxırıq. Amma o, bizim kanallarımız ASTV, nə bilim, Xəzər, o biri xuşqədəm çıxır oradan filankəs uşağını atıb. Biz ki, atmırıq, biz nə istəyirik sizdən? Biz istəyirik ki, uşağımıza valideyn nəvazişindən ayırmamaq məqsədi ilə təhsil verək. Bu nə boyda problemdir ki? Bu nə boyda problemdir ki, siz bunu eləyə bilmirsiniz? Mən burada məktubda, hörmətli xalq, qeyd edəmişəm burada ki, mən aclıq aksiyası keçirdərəm. Ayın 20-si bir daha mətbuatdan sizlərə, yəni prezident aparatına və təhsil nazirliyinə xəbərdarlığımı bildirirəm ki, sənin vətəndaşın bu gündədir. Artıq aclıq aksiyası keçirtməliyəm. Ayın 22-si yazmışam, 23-ü. Bir gündə olar üçün səbr eləyərəm. Amma necə olar? Mən 3 gün aclıq aksiyası bəli keçirdərəm. Amma bunlar yenə də bunların vicdanı tərpənərmi? Bax, 2 eşitmə qüsurlu uşaqları necə təhsil verək? Niyə yoxdur indiyə kimi bölgədə? Niyə bir padval verə bilmir vətəndaşına? Nədir problem? Niyə yaşayırıq bəs biz? Məktubla bir yerdə ki, bizdə bu problem var. Sizə çatmıyor bu. Mənə deyiblər ki, Zeynal Nağdəliyevdədir məktub. Zeynal Nağdəliyevi köməkçilərinə yığıram, deyir, göndərmişik filan adresə, Nizami rayonu icra hakimiyyətliyinə. İcra hakimiyyətliyi 3 aydan sonra, misal üçün, cavab verir. Heç bir, mənfi bir cavab. Necə olar, hörmətli prezident? Siz bu uşaqları bir daha deyirəm, həqiqətən də istəyirsinizsə, bunlara bir sığınacaq verin. Ən azından sevindirin bu uşağı. Mən televizorda baxıram, 10 milyonuncu ailəyik, nə bilim, vətəndaşıq, azərbaycanlıyıq. Nə oldu? Bu 10 milyonluq ailə necə olar? Belə mi olar? Təhsilsiz mi olar? Ya valideyn nəvazişindən ayıraraq təhsil mi qalmalıdır? Buna başa düşmürəm. Bunu bilmirsiniz, yoxsa qəsdən eləyirsiniz, qəsd eləyirsinizmi? Bu necə işdir? Təhsil Nazirliyinə aiddir bu söz. Bu necə işdir? İntihar eləyir millət, indi də intihar yazıb, sən onun işinə baxmırsan, sənin vicdanın tərpənmir. Bu nə hərəkətdir? Bir daha çox sağ olun, əziyyət verdik sizə də, bu qədər yolu gəldiniz. Xahiş edirəm bir daha sizdən bunu yayın. Qoy Azərbaycan xalqı görsün, dünya görsün. Bəli, mənim şikayətim Təhsil Nazirliyindədir, bir daha deyirəm. Prezident də öz yəni islahat dediyi vaxtda islahat eləməlidir. Necə? Birinci öz, prezident
aparatının rəhbərliyində və məktublar şöbəsində islahat eləməlidir ki, vətəndaşların məktubu çatsın. Siz yəqin ki, məktubları çəkdiniz. Bax, o məktublar eləsi var, 5 dəfə göndərmişəm. Hissimdən 5 dəfə göndərmişəm. Dedim, bəlkə qorxalar. Mən Leyla xanımın şəklini də göndərdim. Dedim, bəlkə qorxalar, məktubu prezidentə çatsın, çatdırsınlar. Mən bilirəm, prezident eləyəcək. Amma prezidentə çatmalıdır ki, o eləsin. İndi yəqin ki, çatar inşallah. Görək də, ayın 23-ü mənim həyatımı riskə atmazlar. Ayın 23-ü bir daha sizi dəvət edirəm, prezident aparatının qarşısında körpəni də götürərəm. Xahiş edirəm, o körpəni də qeyd edin, mən gətirərəm onu burada. Videoya çəkin. Bir daha çox sağ olun, minnətdaram. Allah razı olsun sizdən. Xahiş edirəm yenə də bütün kanallar bunu götürüb bu xanımın səhifəsindən, bu Teymur müəllimin səhifəsindən yaysın. Qoy prezidentə çatsın bu 3 gündə. Bu uşaqların dili olsun, eşitmə qüsurlu uşaqların dili olsun Azərbaycan xalqı. Mən heç nə istəmirəm. Zəifi əzmək lazım deyil. Elə əzmək istəyirsinizsə güclünü əzin. Müxalifətə də deyirəm, xahiş edirəm. Bunu hər sözündə bunu təkrarlayın. Çünki bunların dili yoxdur. Bunların dili olun. Mən heç kimlə qeyri-rəsmi bir davam yoxdur. Yəni, rəqib ola bilərəm, kimdənsə rəqib olum. Düşmənçiliyim yoxdur. Biz azərbaycanlıyıq. Xahiş edirəm. Hər bir insan bunu dilə gətirsin. Eşitmə qüsurlu insanlar üçün, eşitmə qüsurlu uşaqlar və valideynlər üçün. Çox adam pis olur. Çox kimsə, yəni ürəyi zəif olan varsa, getsin o məktəbdə, sadəcə uzaqdan uzağa seyr eləsin o uşaqları. Onların danışığını seyr eləsin, eşitsin. Vallahi adamın ürəyi dözmür. Heç nə yox. Hökumət buna iki dənə, yəni, Zdaniya versə, biri Qarayevdə, biri də Mərdəkanda, bu işlər, bu problemlər həll olunacaq. Amma nə bilim, Allah bir daha razı olsun, Allah köməyiniz olsun. Xahiş edirəm bir daha prezidentdən. Mən ki, dinlənirəm. Siz deyə bilərsiniz ki, onlar bəlkə uşağını qoyub bura. Mən ki, dinlənirəm, məktub da var, yazmışam. Mənim uşağıma valide nəvazişindən ayırmamaq məqsədi ilə təsir verir. Başqa heç nə. Verməzsəniz, mən öz həyatımı riskə ataram. Azərbaycan xalqı bu uşaqların dili olacaq. Yəni, aclıq aksiyası keçirdərəm. Yəqin ki, Azərbaycan xalqı istəməz mən ölüm. Çox sağ olun. Allah razı olsun.